Salam, hörmətli izləyicilərimiz, xoş gördüm sizləri Masazır qəsəbəsində əsas prospekt yolunun kənarında 9 mərtəbəli binanın 5-ci mərtəbəsində 66 kvadrat 2 otağa düzəlmə mənzilimizi təqdim edirəm sizlərə. Masazır qəsəbəsi əsas prospekt yolunun üzərində. Qarşısı dayanacaq marketlər, gözəl binadır, təmiri super, 2 otağa düzəlib, gözəl təmir, pərdələr, belə deyək, hamam tualet aksesuarlar, mətbəx mebeli də yığılıb. Gördüyünüz bu sahə böyük salon, evin salon hissəsi. 66 kvadrat, qiymət 94.500 manat, real müştərilərə endirim olunacaq. Bu evimizin salon hissəsi, buradan da balkona çıxış var. Görürsünüz, bax balkonda qaz sayğacı var, binanın ümumiyyətlə qazı var. Bina hardasa 70-80% yaşayış var, sakinlər yaşayır və qaz sayğacından, qazdan istifadə edə bilər kombidir ev üçün. Hal-hazırda qaz var, qazdan istifadə etmək mümkündür. Bu evin yataq otağı böyükdür, 16 kvadrat. Böyük bir yataq otağı. Burada da qəşəng zövqlü pərdə montaj olunubdur. Hündürlük çoxdur, 3 metr 10 sm döşəmədən tavana qədər super gözəl zövqlü zərli dekor. Divar kağızlarımız laminat stikli. Laminat 66 kvadrat. Qiyməti yaxşıdır, 1400 hardasa 30 manata düşür. Bazar qiymətindən belə ucuzdur. 94.500 manata real müştəriyə cüzi endirim olunacaq. Bu da evin mətbəx hissəsi. Mətbəx mebeli də qəşəng şəkildə yığılıb, bahalı. Burada da oturub durma, yemək üçün rahat yerlərimiz var. Nəfəsliyi var şaxtasına. Çox gözəl bina, mənzil də gözəl mənzildir. Burada da evin sanitar qovşaq hissəsi yerləşir. Döşəməsi isitmə, kombi xətləri də çəkilib. Balkondan yeni göstərəcəm sizlər üçün. Duş qoyulub, unitaz zimoydadır, hər bir şərait qurulub. Dekor, kerama, qranit, kafeldə vurulub, şaxtası var. Quruducu üçün, kombinin şulkası üçün belə desək, yerdə qoyulub, döşəmədə isitmə. Sadəcə mebelləri yığıb yaşamaq lazımdır evdə. Foyer də genişdir, paltar şkafı üçün də yer qoymaq olur. Balkona da çıxım göstərim sizlər üçün. Balkon böyükdür, duz gölünə açılan panoramadır. Bax burada qaz sayğacımız var, qoşulub xəttə evə qoşmaq lazımdır. Bu da duz gölü 9 mərtəbə binanın 6-cı mərtəbəsi. Kombi xətti də burada yerləşir. Balkon da təmiz, gözəl təmirli, super. Əsas magistral yolun qırağı, kənarıdır, maşınlar görürsünüz. Gözəl bir yer. Qiymət 94.500 manat, 66 kvadrat, 2 otağa düzəlmə mənzil. Sənədlər də qaydasındadır. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.